Salam əziz və dəyərli müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Məndən geniş həyətli, 4 otaqlı ev istəyən müştərilər, sizin üçün gözəl bir təklif tapmışam. Deməli, Maşdağın Ağdaran yolunun üstü, Seyid Marketin yaxınlığı, əsas yoldan 300, maksimum 350 metr məsafədə gözəl bir məhəllədə yerləşən 5 sot torpaq sahəsinin üzərində inşa olunmuş 4 otaqlı evimiz təcili satılır. Zəhmət olmasa həyəti müştərilərimizə təqdim eləyin. Evimiz yerdən 8 daş kürsülüdür. Evin, həyətin giriş hissəsi tam et daşlarından döşənilib. Yəni geniş həyəti var. Neçədən maşın istəyən sal həyətə. Burada əkin sahəsi nəzərdə tutulub. Müxtəlif növ ağacları var. Güllər, çiçəklər. Evin həmçinin podvalı var. Keçək yavaş-yavaş sizə evlə tanış eləyim. Evimizin sənədi İcra Hakimiyyətinin verdiyi çıxarışdır, köhnə sənəddir. Qiyməti də 84.500 manat, real alıcıya endirim də olunacaq. Marşrutdan 300-350 metr məsafəsi var. Promoy Koroğluya gedir. Bura evimizin balaca bir xudmanı plaşatkası. Burada kebab çəkirsən, çay içirsən, semavar çayı. Keçək evimizə. Evin girişi dəhliz. Burada sanitar qovşağı. Tam təmirli evdir. Hazır gir yaşa evdir. Burada mətbəxi. Şəxsi tikili evdir. Bir də mətbəx mebeli quraşdırılmayıb. Qaz, su, işıq, bütün kommunal xətləri var. Burada bir yataq otağımız. Hər tərəfdən qoşa daşla tikilib, paket tamdır. Videoda ola bilər, görünməsin. Burada bir yataq otağımız. Ev hardasa ümumi 120 kvadrat metrdir. Burada geniş qonaq otağımız. Burada isə üçüncü yataq otağı. Qeyd etdiyim kimi evimizin sənədi İcra Hakimiyyətinin verdiyi çıxarış köhnə sənəddir. Qiymət 84.500 manat. Təcili satılır. Real alıcıya ev sahibi tərəfindən cüzi endirim də oluna bilər. Bu təklifi əldən verməyin. Sağ olun, sağ olun.